Bugün Çempionlar Liqasının final oyunu keçiriləcək. RTV İdman bizə istinadən xəbər verir ki, mövsümün həlledici maçı Londondakı Wembley stadionunda baş tutacaq. Real Dortmund Borussiyası ilə üz-üzə gələcək. Çempionlar Liqasının ən titullu klubu olan İspanya nəhəngi 15-ci titulu qazanmağa çalışacaq. İkinci kubokunun bir addımlığında olan Dortmund təmsilçisi isə finalın favoritini məğlub etməklə 27 ildən sonra yenidən Avropanın ən güclüsü olmaq niyyətindədir. Qeyd edək ki, maçın qalibi həm də UEFA Super Kubok Atlantanın rəqibi olacaq.